Artıq bir neçə gündür Qabal kəndinin sakinləri ciddi su çatışmazlığı ilə üz-üzə qalıblar. Kənddə bir neçə nöqtədə su kranları qurlaşdırılsa da, suyun zəif gəlməsi və fasilələrlə verilməsi səbəbindən insanlar içməli su əldə etmək üçün saatlarla növbədə gözləməli olublar. Səhər və axşam saatlarında növbələr daha da uzanır. Bu isə həm yaşlılar, həm də ailələr üçün əlavə çətinlik yaradır. Camaat şöhrətlər növbədə biz indi kəndin yaşlısı var, cavanı var, xəstəsi var. Su bizdə problemdir. Xahiş eləyir, bizə köməklik eləyir. Kənd sakinlərinin sözlərinə görə, vəziyyət son günlər daha da gərginləşib və içməli suya olan tələbatı ödəmək getdikcə çətinləşir. Onlar müvafiq qurumlardan problemin qısa zamanda həllini istəyirlər. Gördüyünüz kimi Uzuntala kənd sakinləri də sudan əziyyət çəkdiklərini bizim kanalımıza müraciət etdilər. Yerli rəhbərlikdən və dövlət qurumlarından xahiş edirlər ki, suya baxış olunsun, yeni su artezanları çəkilsin. Bizə baxanlar yoxdur. Sumuz yoxdur, narıqda yoxdur, nə bulaqlarda yoxdur, nə bizdə artezan yoxdur. Xahiş eləyirəm, hamıdan təvəqqə eləyirəm, bizə su buraxın, bizim bu bulağı işlədir, cəhamat susuz qırılır. Bizdə nə boyda vaxt suyu satın almalıyıq, su da yoxdur. Bir də kəndin ayağına başlayırıq, 20'də alırıq tonu, indi 25'e kaldırıqlar. Orada deyir, gəlir o çitə yazılasan, 25 manatı ondan sonra verirsən, suyunu gətirən elə verirsən. Mən həmatan suyu satın almalıyam. 25 manat mən neçə vaxt verməliyim? 4 ayın pulu 100 manat verir, o da mənim pensiyama heç yetmirdi. Rəhbəri deyir, mən özüm satın alırım, nə əlimdə o satın alır deyil. Bizdə boyda, onun 5 gəliri var satın alır. Bizim gəlirimiz yoxdur axı. Bizdə boyda satın almalıyıq. Mən hökumətimizdən xahiş eləyirəm. Bizim əvvəl burada artizanımız olubdu. Bizim cəmaat bundan istifadə eləyib. Xeyli vaxtdan sonra bunu uçurdular, qırdılar, tökdülər. Bilmirəm nə səbəbə görə elədilər. Biz istəyirik bunu yenidən düzəltdirək. Xalqımız sudan çox əziyyət çəkir. Yerli rəhbərlikdən aldığımız məlumata əsasən, yaxın günlərdə kənddə su təchizatı tam bərpa olunacaq və sakinlər narahatlıq çəkmədən içməli sudan istifadə edə biləcəklər. Aldığımız məlumatlara görə su quyularının, suların qurulmasının əsas səbəbi də kəndimizdə baş verən sel sularının qarşısının alınması üçün su bəndlərinin təmirlərinə başlanılıbdır. Axar suların qarşıları kəsilibdir və o yüzden suların qurulması baş verir.